3-0. Araz Naxçıvan'a isə 2-1 hesabı ilə qalib gəldi Qarabağ. Araz Naxçıvanla görüşdə qələbə qolu uzatma dəqiqələrində vuruldu Zubir tərəfindən. Juninho. Juninho zərbə və gol! 9-cu dəqiqə hesab açılır. Qarabağ hesab açır. 1-0 erkən gol. Cərmə meydançasına daxil olur Juninho və dəqiq zərbə endirməklə hesab açır. 1-0. Efsir'un təkrarını izləyəcəyik. Olavio Juninho. 9-cu dəqiqədə Qarabağ hesabı önə keçirir. Bir daha baxaq. Özü getdi və cərmə meydançasına daxil olaraq yaxın küncə dəqiq zərbə endirməklə hesabı açır Vladislav Vasilyuçek. Bu zərbənin qarşısını ala bilmir.